Ölkəmizdə sabaha gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Departamentindən bildirilib ki, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu, əsasən yağmursuz olacağı gözlənilir. Lakin gecə və səhər bəzi şəhər ətraf ərazilərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 27-31 dərəcə olacaq. Dəniz suyunun hərarəti isə 25-26 dərəcə təşkil edəcək. Rayonlarda da əsasən yağmursuz, lakin gecə və səhər bəzi şimal və qərb rayonlarında qısa müddətli yağış yağacaq, şimşək çıxacağı gözlənilir. Havanın temperaturu gecə 20-25, gündüz 33-37 dərəcə isti olacaq.